Səbail rayonu Bibiheybət qəsəbəsinin Namiq Quliyev küçəsində yerləşən evlər təhlükə ilə üz-üzədir. Noyabrın 24-də çökən Bibiheybət yolu sakinlərin canına daha böyük qorxu salıb. Xüsusilə yağışlı günlərdə qayadan gələn böyük daşlar həyətlərində ciddi fəsadlar törədir. İri-iri daşlardır, gəlir düşdükcə Allah haqqı daşın səsinə yata bilmirik. Küpə-küp bir də görürsən ki, elə bilirsən ki, zəvzələdir. Dağ sürüşüb gəlib qapımın ağzındadır. Dağ o tərəfdə idi, bax orada, bax, o yağışdan bəri sürüşüb gəlib bura. Bax, sabah üzü evin üstə çıxacaq, bax, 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 buradan sürüşə-sürüşə gəlib bura. Allah haqqı oradaydı, bax, uçur gəlir bura. Daşın ən balacası 2 tondur. Gəlib ev tikəndə eləyəndə bizə heç deyən olmadı ki, burada sürüşmə olar, belə olar, elə olar, elə bir söhbət olmadı. Neçə dəfə qonşunun həyətinə uçub gəlib, töyük düzəsi qalıb altında, indi uşaq da ola bilərdi, körpə uşaqlar da oynayırlar. Bax, inan Allaha, gecə qorxumuzdan yata bilmirik. Fövqəladə Hallar Nazirliyi mətbuat xidmətinin cavabı isə belə oldu. Söhbət gedən ərazi ilə bağlı bizə heç bir şikayət gəlməyib. Tərəflərin mövqeyi məlumdur. Qalır məsələnin ciddiliyini dərk etmək və lazımi addımlar atmaq. Sahil Ağasəlim, Bəruz Abbasov, Baku TV.